Ondan sonra sənət aləmini oyadacaq. Sağlamlığının qeydinə qalanlar, diqqətiniz ondan sonra da olsun. Sizi maarifləndirəcək mövzular və dəyərli qonaqlarımızla efirdə olacağıq. Müğənnilər Vüsalə Rəcova, Cəmil Əfəndi, bodybuilding üzrə dünya və Avropa çempionları, Vüqar Verdiyev, Elnur Şıxəliyev qonağımız olacaq. Sağlam həyat tərzinə təsir edən amillər hansılardır? Daha ətraflı, bugün, ondan sonra görəcəksiniz.